Vacib məqam, hansı ki nazirliyimiz də xüsusi diqqət yetirir, bu artım nəticəsində orta aylıq pensiya məbləğidir və biz məmnuniyyətlə qeyd etmək istərdik ki, bu məbləğ 485 manata çatacaq. Orta aylıq pensiya məbləği, eyni zamanda yaşa görə orta aylıq pensiya məbləği isə daha çox 519 manata çatmağı proqnozlaşdırır. Əlbəttə ki, biz buna bir sosial sahədə həyata keçirilən müstəvidə baxmalıyıq. Ötən illər ərzində, son 5 il ərzində bəzi rəqəmləri bir daha xatırlatmaq istərdim ki, biz minimum pensiyaları 2,5 dəfə artırmışdıq və onlar 280 manata çatdırılıb. Orta aylıq pensiya 2,1 dəfə artıb və 436 manata çatmışdır və bu artım davam edərək 485 manat olacaq. Yəni artımı burada təqribən 50 manat məbləğində biz görəcəyik. Eyni zamanda yaşa görə orta aylıq pensiyada 2 dəfədən çox artmışdır. 234 manatdan 467 manata, yəni ki son 5 il ərzində bu məbləğ 467 manata çatmışdır. Hazırki indeksasiyanı da biz nəzərə alarıq, il ərzində artıq bu məbləğin də 500 manatdan bir məbləği keçərək 519 manata çatacağını nəzərə